yayı balası yağlı iri bir pendir tapır. Amma onu heç cürə bölə bilmirlər. Qorxurlar ki, birinə az, o birinə çox düşə. Yaxınlıqdan bir tülkü keçirdi. Onlara yaxınlaşıb deyir. Niyə savaşırsınız? Verin, mən bölüm. Onlar pendiri tülküyə verirlər. Tülkü pendiri bərabər olmayan iki hissəyə bölür. Biri o birindən böyükdür. Dayanın, dayanın, bu saat bərabərləşdirəcək. Tülkü onları sakitləşdirir. O, böyük hissədən bir parça dişləyir, yeyir. Ancaq bu dəfə həmin hissə o birindən kiçik olur. Tülkü pendir tikələrinə baxır, o yenə böyük pendir tikəsini dişləyir. Ayı balalar bu dəfə də narazı qalırlar. Tülkü hey dişləyir, dişləyir. Ayı balalar isə burunlarını gah bu, gah da bir tikəyə çevirib narazılıq edirlər. Tülkü isə pendirdən doyunca yeyir, axırda iki balaca tikə qalır. Tülkü bu tikələri ayı balalarına verib deyir. Alın, yeyin balalar. Az da olsa əsas odur ki, hissələr bərabərdir. Tülkü quyruğunu qaldırıb öz yolu ilə gedir. Ayı balalar isə tikələrə baxa-baxa qalır. Atalar düz deyib, tamahkarı yalançı aldadır. Nağılımız burada sona yetdi. Yeni videolar üçün kanala abunə olmağı unutmayın. Hələlik dostlar. Thank you.